izleyicilerim. Bugün ben size boranı plov hazırlayacağım. Bilirik ki, boranı plovun bir neçə növ hazırlama qaydası var. Onlardan birini hazırlayacağım. Həm hasantdır, həm ləzzətlidir, həm də faydalıdır. Başlayaq hazırlamağa. Bizə lazım olan ərzaqlar. Mən 1 kilo düyü götürmüşəm. İstəsəniz azalıb çoxaldada bilərsiniz. Lavaş, yuxar, kərə yağı, peso və boranı. İlk öncə düyünü mən əvvəlcədən istəyəyə qoymuşam. 1 kilo düyüdür. Soyuq suda yuyur, tərtəmiz yuyuruq və duzlu suda istəyəyə qoyuruq. 1-3 qorək qaşığı, 2-3 qorək qaşığı duz atıb istəyəyə qoyuruq. Və başlayaq boranımızı təmizləyib doğramağa. Saat yarım, 2 saat istaxda qalandan sonra süzüb belə yuyub, duzu geçir və dökürük qaynamağa. Su qaynayır, içərisinə 2 qorək qaşığı duz əlavə edib, düyünü dökürük qaynamağa. Onu da qeyd edim ki, mən qazanın dibinə kərə yağından çox duru yağ istifadə edirəm. Yəni duru yağ olanda qazmağın yanma ehtimalı çox az olur. Lavaş qoyandan sonra da yağlayırıq. Mən 2 dənə lavaşdan istifadə elədim. 2 dənə lavaşdan istifadə elədim. Qazmaq onda qəşəng qalın olur. Və onu da yağlayın. Siz istəsəniz kərə yağından da edə bilərsiniz. Boranın üzərinə peso çəkirik. Kim istəyir, azalıb çoxalda da bilər. Yəni, şirin xoşlayırsınızsa, əlavə edə bilərsiniz. 2 xörək qaşığı əlavə edə bilərsiniz. Və aralarına kərə yağ qoyuruq. Hər dəfəsində. Axırda üzərinə yenə düyünü əlavə edib, üzərinə kərə yağı əlavə edib, üzərinə azca sarı kök əlavə edib, dəmə qoyuruq. Ümumiyyən xanımlar üçün, onu da qeyd edim ki, aş mütləq dəmirdə dəm almalı. Yəni, birdən-birə qalın üstündə dəm alsa, aş yanar gedir. Ancaq mütləq dəmirdə dəm almalıdır. Bu da bizim çox ləzzətli boranlı plovumuz. Kanalıma abunə olub və like etməyi unutmayın.